Hörmətli şəhid analarımız, hörmətli şəhid ağaları, hörmətli şəhid ataları, hər birinizi salamlayıram. İndi isə mərasim evinə Azərbaycan Respublikasının bayrağı qazilərimiz buyursun. Şəhidlərə salam olayım, igidlərə salam olayım, şəhidlərə salam olayım, igidlərə salam olayım. Şəhidlere selam olayım, yiğidlere selam olayım, şəhidlere selam olayım, yiğidlere selam olayım. Dilim denen peyan olan, şuar insicam olan, hacetin tamam olan, şehidlere selam olan, hacetin tamam olan, şehidlere selam olan. Töküldü cephelerde kan, şeriat oldu cavidan, buyurdu sahibe Saleh ol saleh diki tekanlarından çeyledi. Saleh ol saleh diki hizmetinden çeyledi. Yerde olmadı, o adrı düzden
selam, şehitlere selam olsun. Bugün ürəkləyirik, gözlərin aydın olsun, anamız Azərbaycan. Tarixinə qızıl hərflərlə qürur duyulacaq. Fəxrlə səslənəcək bir gün yazıldı. 8 noyabr, zəfər günü. Artıq Qarabağlı bütöv Azərbaycan olduq. Haqqını haqsızda qoymayan, zəngavər oğulların sənə övlad borcunu zəfər müjdəsi ilə qaytardılar. Bu xoşbəxt tarixi bizə bəxş edən Azərbaycanın vətən müharibəsində qazanılan zəfəri üçün. Oğullarının qoxusunu bir daha ala bilməyəcək analara təşəkkürlər. Min bir zəhmətlə oğul böyüdüb şəhid qarşılayan atalara təşəkkürlər. Ata səsləyə bilməyəcək körpə balalara təşəkkürlər. Hamımızın qarşısında hörmətlə baş əyirik. Hər bir Azərbaycan vətəndaşı sizə borcludur. Siz bu illəti qürur yersiniz. Sağ olsun.
görünmedi sonra. Siz şehit valideynlerisiniz, bizler ise şehit kardeşleriyiz. Siz yaşadığınız ağır acını bizler de yaşayırız. Siz evlat etirmişsiniz, biz de arkadayız, bizi koruyan, güllenin kabağına özünü atıp bizi sağ saklayan kardeşlerimizi etirmişiz. Vatanımızın bizlerle seçilmiş vatan fadayları, birinci Qarabağ müharibasında torpaqlarımızı yağı düşmene vermemek için hep düşünmeden canlarını fada ettiler. İkinci Qarabağ müharibasında ise 30 illik torpaq hasretiyle alışıp yanan, düşman arası kesilmeden törettikleri cinayetlerden, cana doyan, General Tala Teşkov'un şehadetinden sonra səbir kasalarda olan yiğitlerimiz yeter artık mənfur düşmən, artık hesab vermen vaxtıdır deyip yumruk kimi birleşerek ayağa kalktılar. Mən də bu medalı aldım və mən də öz hədiyəmi siz mənə təqdim edirəm.
kansa. Fatime Çiyanak.